Qaçqın və Məcburi Köçkün Gənclərinin 5-ci Yaradıcılıq Festival müsabiqəsinin qaliblərinin mükafatlandırma mərasimi və qala konserti keçirildi. Müsabiqənin keçirilməsində əsas məqsəd qaçqın və məcburi köçkün gənclərinin yaradıcılıq qabiliyyətlərini inkişaf etdirmələrinə kömək göstərilməsi və asudə vaxtlarının səmərəli təşkil olunmasıdır. Yaradıcı insanlar üçün öz bacarıqlarını nümayiş etməsi üçün bir meydandır bu layihə. Bu həssas belə bir məqamdır, çünki bu bizim bugün işğalda olan torpaqlarımızı təmsil edən gənclərimizdir. Biz çalışırıq ki, həm də bu rəsm müsabiqələr vasitəsilə müvəqqəti işğalda olan torpaqlarımız, tarixi yerlərimiz canlansın, həm gənclərin xatirəsində, həm geniş ictimaiyyətə təqdim olunsun. Üç nominasiya üzrə keçirilib bu festival müsabiqə, yəni rəsm, mahnı ifası və rəqs nominasiya üzrə 20 yaşa qədər, 14-20 yaş arası olan gənclər arasında keçirilib və bugün də artıq final mərhələdir. Qaliblər rəsm, musiqi, rəqs və digər yaradıcı sahələr üzrə mükafatlandırıldılar.